Əşrə müəllim ötən həftə Bakı Sağlamlıq Mərkəzi publik hüquqi şəxs elan olundu. Getdikcə daha çox dövlət qurumlarının publik hüquqi şəxsə çevrildiyini şahid oluruq. Pullu xidmətlərin sayı artır. Meydana suallar çıxır ki, dövlət büdcəsinin yükü azalırmı? Sıra vətəndaşlara bu dəyişikliyi necə təsir göstərir? Ümumiyyətlə, Azərbaycanda publik hüquqi şəxslərin yaranması, yəni 2015-ci ilin sonunda qanun qəbul olunub və 2016-cı ildən etibarən bu publik hüquqi şəxslər başlayıb təsir olmağa. Bunun prinsipcə vətəndaşlara və dövlət büdcəsinə təsiri yoxdur. Bu sadəcə hüquqda, yəni bizim hüquq sistemində olan bir sırf hüquqi problemin həlli ilə bağlı olan bir şeydir. Yəni söhbət nədən gedir? Tibb müəssisələridir, təhsil müəssisələridir və digər bu kimi, misal ki, kitabxanalardır və s. Bunların statusu indiyə kimi Azərbaycanda qeyri-müəyyəndir, müəyyən idi. Yəni, bilinmirdi ki, bunlar komersiya qurumudur, yoxsa qeyri-komersiya qurumudur. Prinsipə qanunvericiliyimiz deyir ki, dövlət qeyri-komersiya hüquqi şəxslər təsis edə bilməz. Onda belə çıxırdı ki, bunlar komersiya qurumudur. Halbuki komersiya qurumunun da əsas məqsədi gəlir götürmək olmalıdır. Amma tibb müəssisəsidir, təhsil müəssisəsidir, kitabxanadır tutaqam. Bunların bəlkə də hansısa gəliri var, amma ki, bunun əsas məqsədi gəlir olmamalıdır. Və buna görə də xaricdə qəbul olunmuş, əslində xaricdə bu publik hüquqi şəxs gedmir, orada gedir publik hüquqi şəxsi. Bizdə bunu indi Azərbaycan dilinə də düzgün tərcümə etməyiblər və pis alınıb əslində biraz. Amma fərqi yoxdur. Yəni, bu baxımdan bu məsələ sırf qanunvericilikdə olan boşluğun aradan qaldırılmasından bağlıdır. O ki, qaldı təhsil müəssisələrinin və tibb müəssisələrinin, yəni dövlətə məxsus olanların eyni zamanda pullu xidmət göstərməsinə bu publik hüquqi şəxslərdən əvvəl də var idi və indi də var. Buna görə də praktiki cəhətdən heç nə dəyişmir. Aha. Deməli, valyuta tənzimi haqqında qanuna əsasən valyuta əşya məntəqələri yenidən fəaliyyətə başlayacaqdır. Valyuta əşya məntəqələri niyə bağlandı, indi niyə açıldı? Açılır. Valyutadəyişmə məntəqələri əvvəllər, yəni bu Mərkəzi Bank tərəfindən milli valyutanın devalvasiyasından sonra bağlanana qədər ki qanunvericiliyə görə valyutadəyişmə məntəqələri bankların bir şöbələri kimi fəaliyyət göstərilirdi. Amma bu məsələ formal tərəfdən belə idi. Faktiki tərəfdən isə belə deyildi. Yəni, istənilən bir ticarət müəssisəsi, istənilən köşkün sahibi olan sahibkar gedirdi bankla qeyri-rəsmi razılıq əldə edirdi ki, mən valyutadəyişmə məntəqəsi təsis etmək istəyirəm, gəl bunu bankın şöbəsi kimi formallaşdıraq, mən də sənə tutam ki, ayda oradan bu qədər pul verəcəm banka. Buna görə bütün, yəni indiyə kimi ki, nə ki fəaliyyət göstərir, əslində belə fəaliyyət göstərirdi. Yəni onlar formal olaraq bank şöbələri idi. Amma faktiki belə deyildi, onların öz sahibləri var idi. Mərkəzi bank da təbii ki, bunları bilirdi hər bir elə valyutadəyişmə məntəqəsinə icazə verəndə. Necə icazə verir indi onu bir Allah bilir, bir də yəqin ki, bizim müvafiq hüquq mühafizə orqanlarımız bu işləri araşdırsalar, doğrudan araşdırsalar, bunun hara aparıb aparacağını məncə onlar müəyyən edə biləcəklər. Və prinsipcə milli valyutanın devalvasiyasına qədər həmin valyutadəyişmə məntəqələri qanuna uyğun da fəaliyyət göstərirdilər. Yəni orada bir marja var idi, 2% idi. Yəni həmin məntəqələrin valyuta məzənnələri Mərkəzi Bankın məzənnəsindən maksimum fərqlənə bilərdi 2%. Sonra bunu etdilər, 4%-ə də çatdırdılar.
Və bunlar da buna riayət edirlər. Niyə? Çünki onsuz da Azərbaycanda valideşmə biznesi, belə deyək də, bu sahədə tam rəqabət var idi. Ona görə heç kəs də öz qiymətini çox qaldıra bilmirdi. Amma devalvasiyadan sonra da qıtlıq əmələ gəldi və Mərkəzi Bank bankları dollar satmırdı. Yəni bunu biz hamımız 2015-ci, 2016-cı illərdə gördük və eyni zamanda da amma ki, vətəndaşlara və sahibkarlara xarici valyuta lazım idi. Amma ki, banklar satmırdı da. Yəni o məzənnə ki, elan olunmuşdu, o məzənnə ilə satmaq banklara sərf etmirdi. Həmin o məntəqələr başladılar qanunu pozmağa. Yəni 2%-li, sonra isə 4%-li marjanı pozmağa başladılar. Yəni ondan baha başladılar satmağa və Mərkəzi Bank da bunun öhdəsindən gələ bilmədi. Çünki valideşmə məntəqələri o qədər çox idi ki, həm də belə deyim də, gözü də kölgəli də axı. Yəni Mərkəzi Bankın gözü kölgəli olduğu üçün o məntəqələrin öhdəsindən gələ bilmirdi. Yəni gedib birini cəzalandırsa, o deyəcək ki, bank kimdir? Mən bankla işləmirəm ki, mən özüm işləyirəm. Yəni sən görə bilmirdin bunu ki, mən bu əslində belədir. Yəni Mərkəzi Bank da son nəticədə belə qərara gəldi ki, gəl mən hamısını birdən bağlayım və bununla da problemimi həll edeyim və dövlət rəhbərliyi qarşısında da mənim zibilimin üstü açılmasın. Yəni bunu belə etdilər, təbii ki, düzgün etmədilər ümumi baxanda. Bugün isə, indi isə qanuna edilən dəyişiklik tamamilə düzgün dəyişiklikdir. İndi deyir, bəli, valideşmə məntəqələri heç də bank şöbələri olmalı deyil. Hər bir sahibkar gedib valideşmə məntəqəsini tam aça bilər. Yəni Maliyyə Bazarlar Nəzarət Palatasından lisenziya alıb fəaliyyət göstərə bilər və bu gündə marja yoxdur axı. Bugün prinsip ki, istənilən məzənnə ilə valyuta alveri etmək olar. Buna görə də məhz o marja tələbi olmadığı üçün bugün bunların fəaliyyətinə belə tərbəsti verilir. Amma hamı bilməlidir ki, əvvəlki qədər bizdə valyuta dəyişmə məntəqələri olmayacaq daha. Niyə? Çünki əvvəla bu biznes əvvəlki kimi gəlir gətirmir. Çünki valyutalara, yəni xarici valyutaya tələbat indi elə də böyük deyil. Həm də ki, əhalinin pulu da yoxdur. Yəni gedib yəni valyuta almaq üçün gəlib pul olsun, pul da yoxdur. Əkrəm əvv, dilava sən söhbət düşmüşkən, son cümlə qara qızıl, neftin qiyməti artır, bağlaşır. Bu manatın taliyyənə nasıl bir təsir olacaqmı? Ümumən nəzərə alsaq ki, dünya da insan cəmiyyəti əmələ gələndən, belə deyim də, əsil pul qızıl olub və indi də belədir. Yəni, əsil pul qızıldır, nə dollardır, nə avrodur. Çünki qızılın öz dəyəri var. Digər pullar isə kağız parçasıdır və mərkəzi banklar ondan istədiyi qədər buraxa bilər. Və təbii ki, qızılın qiymətinin qalxması bu nəinki manata, ümumiyyətlə bütün valyutaların inflyasiyasına aparan bir şeydir. Yəni, istənilən halda o valyuta qiymətdən düşür. Problemli kreditlər məsələsi xeyli vaxtdır. Azərbaycanda bank sistemi üçün problemlər yaradır. Manatın devalvasiyası prosesinin həyata keçirilməsindən sonra bu proses daha da güclənibdir. Bankların, bağlanan bankların sayının artmasını nə etmək lazımdır? Bunun üçün banklarda tam yoxlamalar aparmaq lazımdır, müəyyən etmək lazımdır ki, o bankın yaratdığı problemli kreditlər hansı səbəbdən yaranıb, kimlərə verilibdir bu kreditlərin əksəriyyəti və bu zaman müəyyən olunacaq ki, bu sonradan problemli kreditə çevrilmiş belə kreditlər elə bank sahiblərinin və bank rəhbərlərinin cinayət əməlləri nəticəsində verilib. Yəni ki, qanunsuz kreditləşdirmə olub, çox ucuz faizlə
girovsuz, uzun müddətli kreditlər verilib, tamamilə biznesi olmayan bir şəxslərə. Ki, yəni faktiki elə verilib ki, geçsin gəlməsin. Yəni o pullar banklardan çıxarılıb. Düzdür, mən demirəm, yəni problemli kreditlərin içində əlbəttə bir qismi də var ki, həqiqətən sahibkarlar və əhali tərəfindən götürülüb ki, qaytarılsın, sonradan amma müəyyən obyektiv və subyektiv səbəblərə görə qaytarılmayıb. Yəni, bu da var. Amma əksəriyyət belə deyil. Əksəriyyət biz belə deyil, yəni bağlanan bankların elə timsalında görürük bunu. Ki, əksər kreditlər elə ilk vaxtdan elə o məqsədindən verilir. Belə yoxlama aparılsa banklardan, ədalətli, obyektiv, bu müəyyən olunsa, məsuliyyətə cəlb etmək lazımdır. Həmin o bank sahiblərini, rəhbərlərini və o borcu alanları ki, bunlar əlbir olaraq. Və mən demirəm, onları yəni ki, azadlıqdan məhrum etmək filan, əlbəttə buna ehtiyac yoxdur. Sadəcə ki, pulu qaytarsınlar və vurulan zərərin əvəzini ödəsinlər. Ha, buna etməsələr, əlbəttə onları cinayət məsuliyyətindən cəlb etmirlər. Və təbii, banklara pullar qaytarılmasından sonra bankların nəinki bağlanmasına ehtiyac qalmayacaq. Hətta o bayaq dediyim o əhali və digər sahibkarlar ki, çox yüksək və mən deyərdim ki, amansız şərtlərlə kreditləri onlara veriblərə. Onlara da müəyyən güzəşlər də etmək tam mümkün olur. Yəni, bu problemin həlli çətin deyil. Sadəcə sağlam, dürüst və bilikli adamlar bu problemlə məşğul olsalar, 1-2 il ərzində bu problemi həll etmək tam mümkündür. Əşim, təşəkkürlər, sonra da təbii cavab verdiyiniz üçün minnətdarım.